Qəmər surəsi Məkkədə nazil olmuşdur. 55 ayəd. Bağışlayan və mehriban Allahın adıyla. Saat, qiyamət saati yaxınlaşdı. Ay Peyğəmbərin möcüzəsi ilə parçalandı. Əgər müşriklər Muhammed Əleyhisselamın Peyğəmbərliyinin həqiqiliyini təsdiq edən bir möcüzə görsələr, imandan üz döndərib, bu uzun müddət davam edən bir sehirdir deyərlər. Onlar ayın parçalanmasını, digər möcüzələri və Peyğəmbər Əleyhisselamı təkzib etdilər və öz nəfslərinin istəklərinə uydular. Halbuki, hər bir iş qərarlaşdırılmışdır. And olsun ki, onlara pis əməllərdən çəkindirən neçə xəbərlər gəlmişdir. Bu Qur'an olduqca böyük hikmətdir. Lakin inanmayanlara, qəlbləri möhürlənənlərə oradakı qorxutmalar, öyüd, nəsihət heç bir fayda verməz. Artıq ya Peyğəmbər, sən onlardan üç çevir. Carçının, İsrafilin onları olduqca pis, dəhşətli bir şeyə, məhşərə çağıracağı günədək. Onlar o gün gözlərini zəlilanə aşağı dikib, ətrafa səpələnmiş çəyirtkələr kimi qəbirlərindən çıxacaqlar. Kafirlər boyunlarını qabağa uzadıb, carçıya tərəf tələsərək, bu nə çətin bir gündür deyəcəklər. Bunlardan, Məkkə müşriklərindən əvvəl, Nuh qövmü öz Peyğəmbərini təksib etmiş və bəndəmizi, Nuhu yalançı sayıb, bu divanədir demişdilər. Ona risaləti təbliğ etmək qadağan edilmişdi. Nuh Rəbbinə dua edib, mən öz qövmümün içində məğlub oldum, buna görə də onlardan intiqam al, dedi. Biz onun duasını qəbul edərək, göyün qapılarını sel kimi axan bir yağışla açdıq. Yeri yarıb oradan bulaqlar qaynatdıq. Nəhayət göydən axan və yerdən qaynayan sular, lövh-i məhfuzda əzəldən müəyyən edilmiş bir iş üçün, tufan məqsədi ilə bir-birinə qovuşdu. Biz Nuhu, ona iman gətirənlərlə birlikdə, taxtadan düzəlmiş və mismarlanmış gəmiyə mindirdik. Qövmü tərəfindən inkar edilmiş kimsiyə, Nuh'a mükafat olaraq verilən gəmi, gözümüzün qabağında, nəzarətimiz altında üzüb gedirdi. And olsun ki, biz onu, tufan hadisəsini, yaxud Nuh qövmünün başına gələnləri, sonraki nəsillərə ibrət üçün saxladıq. Amma heç bir ibrət alan, öyüd nəsihət qəbul edən varmı? Bir görəydiniz mənim əzabım və qorxutmağım necə oldu? And olsun ki, biz Qur'anı ondan ibrət almaq, öyüd nəsihət qəbul etmək üçün belə asanlaşdırdıq. Amma heç bir ibrət alan, öyüd nəsihət qəbul edən varmı? Ad qövmü də öz Peyğəmbərini təksib etmişdi. Bir görəydiniz mənim əzabım və qorxutmağım necə oldu? Biz əzabı uzun sürən nəhs bir gündə onların üstünə uğultulu, çox soyuq bir külək göndərdik. O adamları kökündən qopmuş xurma kötüyləri kimi yerindən qopardı batırdı. Bir görəydiniz mənim əzabım və qorxutmağım necə oldu? And olsun ki, biz Qur'anı ondan ibrət almaq, öyüd nəsihət qəbul etmək üçün belə asanlaşdırdıq. Amma heç bir ibrət alan, öyüd nəsihət qəbul edən varmı? Səmud qövmü də Salih Peyğəmbərin onlara etdiyi təhdidləri,
xəbərdarlıqları yalan saymışdı. Onlar demişdilər, məyər biz özümüzdən olan adi bir adama mı tabi olacağıq? Biz onda haqq yoldan azmış və dəlili etmiş olarıq. Məyər içərimizdən vəhy yalnız ona mı nazil olmuşdur? Xeyr, o yalançının, lovğanın biridir. Biz Salih Peyğəmbərə təsəlli verib dedik, onlar kimin yalancı, kimin lovğu olduğunu sabah mütləq biləcəklər. Biz onları imtihana çəkmək üçün bir dişi maya, dəvə göndərəcəyik. Onların nə edəcəyini gözlə və əziyyətlərinə də döz. Və onlara suyun dəvə ilə onlar arasında bölündüyünü xəbər ver. Suyu bir gün olar, bir gündə dəvə içəcəkdir. Hərə öz növbəsində hazır olsun. Nəhayət onlar öz yoldaşlarını çağırdılar. O da dəvəni tutub kəsdi. Bir görəydiniz mənim əzabım və qorxutmağım necə oldu? Biz onlara bircə dəhşətli, tükürpədici səs, Cəbrailin qışqırtısını göndərdik. Dərhal, heyvanlar üçün ağıl düzəldənin istifadə etdiyi quru ota, həşəmə döndülər. And olsun ki, biz Qur'anı ondan ibrət almaq, öyüd nəsihət qəbul etmək üçün belə asanlaşdırdıq. Amma heç bir ibrət alan, öyüd nəsihət qəbul edən varmı? Lut qövmü də Peyğəmbərinin onlara etdiyi təhdidləri, xəbərdarlıqları yalan saymışdı. Biz də onların üstünə daş yağdıran yel göndərdik, başlarına daş yağdırdıq. Yalnız Lutun ailəsini səhər çağı xilas etdik. Dərgahımızdan bir lütf olaraq. Biz nemətimizə şükr edəni belə mükafatlandırırıq. And olsun ki, Lut onları bizim əzabımızla qorxutmuş, onlar isə bu təhdidlərə, xəbərdarlıqlara şübhə edib inanmamışdılar. Cəlalıma and olsun ki, onlar Lutdan öz qonaqlarını, mələkləri onlara təslim etməyi tələb etmişdilər. Biz də onları kör etdik. Və indi əzabımı və təhdidlərimi dadın dedik. And olsun ki, səhər tezdən onları əbədi, qiyamətədək onlardan əl çəkməyən bir əzab yaxaladı, məhv olub, həmişəlik cəhənnəmə vasil oldular. Onlara, indi əzabımı və təhdidlərimi dadın dedik. And olsun ki, biz Qur'anı ondan ibrət almaq, öyüd nəsihət qəbul etmək üçün belə asanlaşdırdıq. Amma heç bir ibrət alan, öyüd nəsihət qəbul edən varmı? And olsun ki, bizim təhdidlərimiz, xəbərdarlıqlarımız Musa vasitəsilə Firon əhlinə də gəlib çatmışdı. Onlar ayələrimizin hamısını yalan hesab etdilər. Biz də onları yenilməz qüvvət, qarşısı alınmaz intiqam sahibinə yaraşan bir əzabla yaxaladıq. Ey Qüreyş əhli! Sizin kafirlərin onlardan nəyi yaxşıdır? Yoxsa əvvəlki ilahi kitablarda sizin üçün bəraət, əzabdan qurtuluş hökmü vardır? Yoxsa onlar, biz Muhammed və möminlərdən intiqam ala biləcək bir zümrük deyirlər. Bədr vuruşunda bu dəstə mütləq məğlub olacaq və arxa çevirib qaçacaqdır. Xeyr, onların əsl əzab vaxtı qiyamət günüdür. Qiyamət gününün əzabı daha acıdır, daha şiddətlidir. Şübhəsiz ki, günahkarlar dünyada haqq yoldan azmışlar və ahirətdə də cəhənnəm odu içərisində olacaqlar. Yaxud günahkarlar heyrət, yanlışlıq və dəlili içindədirlər. O gün onlar üzü üstə cəhənnəmə sürüklənəcək,
və onlara duyun cəhənnəmin təmasını deyiləcəkdir. Şübhəsiz ki, biz hər şeyi müəyyən ölçüdə, lazımı olduğu qədər yaratdıq. Bizim buyurduğumuz bir göz qırpımında yerinə yetər. Hər hansı bir şeyi yaratmaq istədikdə, ona bircə dəfə ol deyərik. O da dərhal olar. And olsun ki, biz sizin kimiləri çox məhv etmişik. Amma heç bir ibrət alan, öyüd nəsihət qəbul edən varmı? Onların etdiyi hər şey, əməllərinin yazıldığı dəftərlərdədir. Hər bir kiçik və böyük günah, lövh-i məhfuzda yazılmışdır. Şübhəsiz ki, müttəqilər, ahirətdə cənnət bağlarında və çaylar kənarında, heç bir yersiz söhbətə və günaha təhrik olunmayan haq məclisində, qadir hökmüdarın, Allahın huzurunda olacaqlar.